Bir daha xoş gördük, əziz və hörmətli tələbələr. Video dərslər hissə-hissə verilir. Yəni, çəkilişdə məhdudiyyətlər olduğuna görə məcbur olub dərsləri hissə-hissə verirəm. Vaxt məsələsi də biraz problem olduğundan bu cür alınır. Amma yenə də Allahın köməkliyi ilə, Allah Taalanın köməkliyi ilə dərslərə davam edirəm. İnşallah siz də bunlardan bəhrələn. Əziz tələbələr, bir daha qeyd edirəm ki, kanala abunə olmağı unutmayın və Instagram səhifəmdə riyaziyyat müəllimi 313, daha doğrusu yəni, riyaziyyat səhifəsi 313 yazıb Instagramda səhifəmi təqib edə bilərsiniz. Çalışmalara davam edək. 226-cı çalışmada A bərabər 8, B bərabər 2 verib bu ifadənin qiymətini tapmağımızı istəyir. Baxırıq ki, bu ifadə kubla cəmi düsturudur. Deməli, 8 A kubu bilir ki, 2 A-nın kubu olur. 2 A üstə gəl B. Sonra 2 A-nın kvadratı, yəni bu ifadənin kvadratı 4 A kvadratı çıx, 2 A vur B və B-nin kvadratı. Yəni, əvvəlkilərdə xatırlatdığımız kimi A kubu üstə gəl B kubu düsturuna uyğundur. Bərabər A üstə gəl B vur. A kvadrat çıx. A, B üstə gəl. B kvadrat düsturuna uyğun olaraq bu ifadəni vurğulara ayırdıq. Bu ifadə məxrəzlə ixtisar gedir. Qalır B vur 2 A üstə gəl B. B-nin qiyməti verilib 2. A-nın qiyməti 8. Yəni B-nin qiyməti 2. Burada nə olur? 2 vur 8 üstə gəl 2. Yəni bu formada davam edəsək 2 vur 8 üstə gəl 2, 18. 2-ni 18-ə vururam, cavab 36. Növbət çalışma. X bərabər mənfi 0-dan %25. Bu ifadənin qiymətini tapar. Əvvəlcə məhəd kəsirin məxrəzindən ortaq vurğu çıxardıram, vurğuları ayırıram. X-i çıxardırıq ortaq vurğu, X çıxır, yazdı. Buradan X-i ortaq vurğu çıxardırıq olur, X üstə gəlir, X vur, X üstə gəlir. Çıx, X kvadrat çıx, 9 isə bizə X çıxır, vur, X üstə gəlir, 3-ü verir. Baxırıq ortaq məxrəzə. Bu ortaq məxrəzə biraz diqqətli olun. X vurğu var. X vurğunu götürdüm ortaq vurğu məxrəzdə. Və X çıxış, X üstə gəlir. Hərəsindən bir dənə, yəni fərqli-fərqli mötərizələrdən birini yazıram. Baxaq bu ifadə. Bu ifadədə X var, X çıxış var. X üstə gəlir, yox. Bu ifadəni vururam, X üstə gəlir. Bu ifadəni isə vururam, X çıxış. Yəni burada X və X üstə gəlir, 3 var. X çıxış, 3 yoxdur. Növbəti də isə x çıxış və x üstə gəl 3 var, amma x vurğu yoxdur. Yəni x vurğu olmadığından bura x vurğunu yazırıq. 2-ni vururuq x üstə gəl 3-ə. 2x üstə gəl 6. Çıx. 1-i vururam x çıxış, 1-i vururam x-ə, müsbət x. Yazdı. 1-i vuranda 3-ə olur, müsbət 3. Üzrü sayın. 1-i x-ə vurduqda çıx 1x, yəni mənfi x. 1-i 3-ə vurduqda müsbət üzrünü yəni, üçün işarəsində mənfidir, birində işarə. Yəni, kəsirin qarşısında mənfi olduğuna mənfi bu ifadəni vurduqda təsir edir. Yəni, mənfini mənfiyə vurduqda müsbət edir. Növbət ifadəyə davam edəsək, yəni, kəsirin qarşısındakı mənfini nəzərə alıram. X-i vururam x-a. Olur, çıx x kvadrat, mənfi x kvadrat. 1-i x-a vuranda, yəni müsbət x, bu mənfidə yenə yəni, təsir elədiyindən olur nə? Mənfi x. Yəni, təsəvvür edin ki, bu mötərizədədir. Və bunun qarşısında mənfi var. Mötərizəni asdıqda bu mötərizənin qarşısındakı çıxma və ya mənfi işarəsi mötərizəni asdıqda işarəyə içəridəkilərin, mötərizə daxilindəki ifadələrin işarəsinə təsir edib dəyişir. Oxşarətləri islah edək. Bilirik ki, mənfi x ilə mənfi x mənfi 2x edir. Mənfi 2x ilə müsbət 2x islah olaraq gedir. Qaldı 6 üstə gəlir. 9 çıx x kvadrat. Məxrəzdə də x çıxıcı, x üstə qədər çovururam, olur x kvadrat çıx 9. 9 çıx x kvadrat ilə x kvadrat çıx 9 ixtisar yerində, ikisindən birinin yerində mənfi 1 qalır. Təsəvvür edin ki, məsələn, 5 çıx 4 nə, 5 çıxılsın 3 nə, 3 çıx 5 ixtisar yerir. Yəni, elə bir ki, aşağıdakı 25 çıxıcı götürsəm, mənfi qarşıya çıxır, ixtisar yerində mənfi 1 qalır. Və yaxud yuxardakı yerində isə, yuxarıda mənfi 1 qalır. Deməli, burada qaldı mənfi. Mənfi keçir, kəsirin qarşısında qalır. Mənfi 1 bölü x. X-in də cavabı mənfi 0-dan %25-dir. 1-i də 0-dan %25-ə böldükdə 4. Bunu bir ixtisarla, biraz rahat yolu deyim sizə. Bu məndən sizə hədiyyə olsun.
Təsəvvür edin ki, ədədləri çıxanda toplayanda nə edirik? Məsələn, 1-dən çıxanda 0-dan 125-ə və ya toplayanda. Yanına vergül yazıb 2-dən 0 yazırıq. Yəni bu cür ixtisarlarda vergüldən sonrakı ədədləri, onu işarələr eyniləşdiririk. Baxın, burada 2 rəqəmdirsə, burada 2-dən 0 yazırıq. Sonra vergül silinərsə, qalır 100/25. 100-ə 25-ə böləndə 4. Mənfini də mənfiyə böldükdə cavab edir müsbət. A üstə gəl 1 ilə bərabər 3 olduqda vermiş ifadənin qiymətini tapaq. Əvvəlcə kəsirib, belə deyək, lord ilə parçalayıram. Olur, A üstü 4 böl, A kvadrat üstə gəl 1 böl A kvadrat. A üstü 4 ilə A kvadrat ixtisar etdikdə burada qalır A kvadrat. Olur, A kvadrat üstə gəl 1 böl A kvadrat. Bu düstur isə, yəni əvvəlkilər kimi, məsələn, A kvadrat üstə gəl B kvadrat bərabər idi. A üstə gəl B kvadrat çıx 2 vur A vur B. Yəni, A kvadrat üstə gəl 1 böl A kvadrat bərabər. A üstə gəl 1 böl A'nın kvadratı çıx, 2 vur A vur B, yəni 2 vur A vur 1 böl A. Burada A ilə A ixtisar gedir. Mötərizənin cavabı, bilir ki, 3-dür. 3-ün kvadratı çıx, 2 vur 1. Məsələn, 9-dan da 2 çıxdıqda 7. Növbət çalışma. İfadə verilib, bizdən bu ifadənin cavabını tapmağımızı istəyir. A kvadrat üstə gəl 4 böl A kvadrat. Bu da bilir ki, 2 böl A'nın kvadratıdır. Olur A üstə gəl 2 böl A'nın kvadratı çıx, 2 vur A vur 2 böl A. Burada da A-lar ixtisar gedir. Deməli, bizə bu ifadə lazımdır. Əvvəl hər tərəfi A-ya bölürəm. Yəni, bu ifadənin hamısını bölürəm A-ya. Kəsirin hər tərəfini. A kvadratına A getdi, ixtisar qaldı A. Burada bu A ilə bu A ixtisar getdi. Qaldı 6. A çıx 6 bərabər mənfi 2 böl A. 2 böl A-nı bərabərdən sol tərəfində keçirdirəm, olur müsbət. 6-nı da sağ tərəfə keçirdirəm, olur müsbət. Deməli, bu ifadənin cavabı 6-dır. Olur nə? 6-nı qoyuram buradakı ifadənin yerinə, yəni A bölü 2-nin yerinə 6 yazıram. 6-nın kvadratı çıx, 2 vur 2, 4. 36-dan da 4 çıxanda 32. M-in neçə tam qiymətində bu kəsirin qiyməti tam ədəddir. Əvvəl kəsir sadələşdirir. 9-u ortaq vuruq çıxardıram, qalır M üstə gəlir 2. Məxrəzi vuruqları ayıq. Əvvəlkilərdə dediyimiz kimi, əziz tələbələr. Onu yazıram 5 vur 2 kimi, M-i də yazıram M vur M. Yəni, bu ədədi elə bir hasil yazmalı ki, 5-i 2-yə vuranda 10 eləməlidir, toplayanda bu ədədi verməlidir. Deməli, burada olur nə? M üstə gəl 5, M üstə gəl 2. M üstə gəl 2-yə ixtisar gedir, qalır 9 bölünür, M üstə gəl 5. 9 burada neçəyə bölünürlər? Bir ki, 9 bölünür nəyə? 1-ə, 3-ə, 9-a. Natur ədədlər ki. Amma bizə tam dediyindən həm müsbət 1 ola bilər, həm mənfi 1. Və şərtə diqqət eləsək, M burada hansı qiyməti ala bilməz. M bilirik ki, mənfi 2 alınmaz. M-ə mənfi 2 versəm, nə olsun ixtisar gedir. Amma həmin mənfi 2-ni burada M-ə verə bilsək də, burada M-in yerinə mənfi 2-ni qoya bilmirik. Deməli, M fərqlidir, mənfi 2 olmalıdır. Yəni, M üstə gəlir ki, fərqlidir, 0 olmalıdır. M fərqlidir, mənfi 2. Eyni zamanda buradan M fərqlidir, mənfi 5. Çalışmaya davam edin. Deməli, M üstə gəl 5 bərabərdir. Bir dəfə müsbət 1, bir dəfə mənfi 1. Yəni, M üstə gəl 5 bərabər, müsbət 1, bir dəfə mənfi 1. M üstə gəl 5 bərabər, bir dəfə müsbət 3, bir dəfə mənfi 3. Yəni, burada yazın, müsbət 3, mənfi 3. Eyni zamanda, M üstə gəl 5 bərabər, müsbət 9, mənfi 9. Hamısını həll edin. 1-dən çıxdım 5, mənfi 4. Mənfi 1 çıx 5, mənfi 6. 3 çıx 5, mənfi 2. Mənfi 3 çıx 5, mənfi 8. 5, 9 çıx 5. Müsbət 4. Mənfi 9, çıx 5, mənfi 11. Baxaq, bu şərti ödəməyən yeganə olur. Deməli, aydın məsələdir ki, burada M mənfi 2 qiymətini alınmaz. Deməli, M-in neçə dənə tam qiyməti oldu? 1, 2, 3, 4, 5. Deməli, bizim cavabımız 5. Növbət çalışmada. B-nin ala biləcəyi ədədi qiymətlərin cəmini tapaq. Yəni, burada B-nin ala biləcəyi ədədi qiymətlərin cəmini tapaq. Aşağıya yazdım, A çıx kökdə B, A üstə gəl kökdə B. Yəni, B bilirik ki, bizə kökdə B-nin kvadratını verir. Bir dəfə çıxdı, bir dəfə çıxdı. Yuxarıda, əvvəl kim? Deməli, 6-nı yazıram. 1 vurulsun, 6 kimi yazsam bunu. Vuranda mənfi 6 eləməlidir. Vuranda mənfi 6 eləməlidir. Toplayanda mənfi 5 eləməlidir. Deməli, bunu da yazıram, A vura. Deməli, A üstə gəl 1, A çıx 6. Vurğuları ayırdıq. Burada B hansı ədəd ola bilər? Deməli, B ya 1 olar, ya 6. Yəni, kökdə B. Ya 1 olar, ya 6.
aydın məsələdir ki, mənfi kökdə bir, mənfi bir olmaz. Mənfi kökdə bir əgər. Mənfi bir olsa, bunun mənası olmaz. Deməli, mənfi kökdə bir bərabər mənfi 6 ya. Yəni, mənfilər getdi. Deməli, burada olur kökdə bir bərabər müsbət 6. Hər tərəfi kvadratə küsətsən, kvadrat kökü apardı, oldu b bərabər 36. Müsbət kökdə b də bərabər müsbət 1-ə. Yazdıq bura. Burada da yenə b bərabər, yəni hər tərəfi kvadratə küsətsən, düzdür. Bərabər 1 olan mənası yoxdur, sadəcə belə deyirəm ki, bir balaca da nəsə təzə nəsə öyrənsəz, pis olmaz. Yenə kvadrat kökü apardı, qaldı nə? B bərabər müsbət 1. Bizdən b-nin qiymətlərini cəmi istəyir. 1 üstə 36, deməli bizim cavab 37. X böyükdür 0 verib, bizdən bu ifadənin ən kiçik tam qiymətinin tapılmasını istəyir. Əvvəlcə ortaq mərzə yətirirəm. Ortaq mərzə olur, 1 çıx x vur, 1 üstə x. Bu ifadəni vururam buna. Bu ifadəni isə vururam mı? Burada da həmin iki qayda edin. Bu ifadəni vururam 1 üstə x-ə. Bu bir ifadəni vururam 1 çıx x. Bilirik ki, 1 üstə x-i 1 üstə x-ə vuranda elə 1 üstə x-in kvadratı edir. Bunu biraz da geniş yazdım. Kəsirə ayrı-ayrı yazdım. Üzr sayına səbəblə burada mötərəziyə almaq nəzərimdən yanıb. 1 çıx x-ə də 1 çıx x-ə vuranda 1 üstə x kvadrat. Burada eyni qayda ilə 1 üstə x kvadrat çıx, 1 çıx x kvadrat. Mötərizələri açaq. 1-in kvadratı üstə gəl, 2 vur, 1 vur x, 2x üstə gəl, x kvadrat. Burada da üstə gəl bu. 1 çıx 2x üstə gəl, x kvadrat. 2x də 2x silah gedir, qalır 1 üstə gəl 1, 2, x kvadrat istəyir, x kvadrat olur 2x kvadrat. Burada mötərizələri açaram, 1-in kvadratı 1, 2 vur a vur b, yəni 2 vur 1 vur x, 2x, üstə gəl x-in kvadratı, çıx. Əsələr. Burada 1-in kvadratı müsbətdir, qarşısında mənfi var, oldu mənfi. 2 vur 1 vur x, mənfi 2x. Məyər mötərizənin kəsirin qarşısında mənfi olduğuna oldu, müsbət 2x. X kvadratı müsbətdir, yenə qarşıda çıxma var, oldu mənfi x kvadratı. X kvadratı ilə x kvadratı, 1 ilə də 1 islah gedir, qalır 2x üstə qədər 2x, 4x. Kəsirlərin arasında bölmə olduğundan kəsir çevrilir, 4x düşür məxrəcə. 1 çıx x-i 1 üstə qədər x-ə vuranda olur, 1 çıx x kvadratı. 1 çıx x kvadratda çıxır sürət. Deməli, bura ixtisar getdi. Sürətdən 2-ni ortaq vuruq, ixtisar edirəm, olur 1 üstə qədər x kvadrat. Məxrəzdə isə 4x qaldı. 4 ilə 2-ni aparırıq, ixtisar qalır 2. 1 üstə qədər x kvadrat böl 2x. Bizdən əz tərəfdə bunun ən kiçik tam qiymətini istəyir. Ən kiçik tam qiymətini almaq üçün də mən aydın məsələ ki, burada x-ə tam qiymətlər verməliyim. X 0-dan böyükdürsə, x-ə verirəm 1. X-ə 1 verdikdə 1 üstə gəl 1-in kvadratı böl 2 vur 1. Deməli, cavab elə 1 üstə gəl 1, 2, 2-in də 2 eləndə 1. İndi baxaq, deməli, bu ifadənin X 0-dan alınır, ən kiçik qiyməti oldu nə? 1 oldu. Amma baxaq, X-in yerində 1 yaza bilərik. Xeyr. X-in yerində məxrəzdə 1 yaza, yəni ifadənin əvvəlində, məxrəzdə 0 alınır, mənası olmaz. Deməli, X-ə 1 qiyməti verə bilməliyik. 1 qiymət verə bilməliyiksə, X-ə hansı tam qiymət verməliyik? 1-dən böyük. Üzr sayın, x-ə 1 qiymət verəndə cavab 1 alınırsa, deməli 1 qiymət verə bilməliksə, 1-dən böyük qiymət verməliksə x-ə, deməli bizim cavabımız 1-dən böyük, x 1-dən böyük olduqda, yəni bu ifadənin cavabı bu 1-dən böyük olacaq. 1-dən böyük ən kiçik tam ədəddə biz bilirik ki, 2-dir. Deməli bizim cavabımız 2. Verilən ifadənin ən kiçik tam qiyməti 2. Çox sağ olun, əziz tələbələr.